Nə vaxtdan da elə deyirsən, xaçlama, xaçlama, xaçlama. Axır ki, razılaşdım. Əti özüm qoydum qaynamağa ki, əvvəlcədən indi əti doğramasa bütün bizim xanımlarımız bilir. Buradakı kilo yazan burada ət var. Şən qaynatmışam, nə duz, nə istot, ümumiyyətlə heç nə atmıram. Biz bunları indi götürəcəyik, ayıracağıq, suyundan ayıracağıq. Quyruqlu ət olmalıdır, sümüklü ət olmalıdır, necə olmalıdır? Qızım, sümüklü ət olmalıdır. Əsasən bu əti kişilər yaxşı alırlar. Satanlar da gedib deyirsən ki, xaçlama üçün, bozatma üçün ət. Allah canlarına dəyməsin, bu ət satanların hamısının zəhmətlə, əziyyətləri ilə pul qazanırlar. Qəşəng də seçirlər, qəşəng də verirlər. Vəssalam, bizə bir dənə qalır pişirmək. Suyu elə bir ətin üstünü örtənəcən su tökmüşəm. Gördünüz, bax, su bu qaldı, bax, bu qalır su. Bunu qoyduq qırağa. Bunun suyunu indi süzürük. Bütün o ətin nə artığı var, nə hamısı. Bunu qəşəng belə süzdük. Təfiz adı hamısı qaldı süzgəçdə. Bunu da qəşəng yuvacıyıq. O heç bunu qalın içində batmasın. Ana qurban, bax. Əti süzdük, əti ayırdıq. Başqa qazana da qoya bilərsiniz. Mən bu qazanı... Sən sevimli qazanları. Hə, qazanlarımdan. Əlin yanar ya, nəkətdə olur. Yox, yox, narahatım. Hələ bunu hələ iki dəqiqə yuyacam. Təmizləyici zadı heç nə vurmuram. Hələ sadəcə hələ yuyuram. Təmizləyici zadı öyrəm eləmirəm ki, iyi gəlməsin də. Bunu təzdən gətirib qoyuruq yer qıfıra. Yağı qoydum. İndi birazdan soğanı doğrayıram. Soğanı əslində iki dənəsi də bəs eləyər. Prosta biz soğan çox xoşladığımıza görə. Ona görə 3 dənə eləyirəm. Doğruyuruq, fal-fal. Balaca soğanları da tərqi yoxdur bəyimdə. Sən nə xaçlamağı çoxdan istəyirlər? Hə, sən elə nə vaxtdan da mənə deyirsən, qızım. Nəydi? Dırnaqlarım necə rahat dayılıb ya. Mən məhərrəmli girəndə həmişə ümumiyyətlə dırnaqlarımı və həmi mənim işim rahat olur bu rəssamlıqla əlaqədar. Həm də o qədər rahatım, elə gözəl, elə rahatam, amma neyinimi alınmır. Məhrəmli qutaranda almasılıq olsun, təzdən gedib saat yarım dırnağımda oturacaqam. Maraqlı dərbətdə qadın insanlıq da, biz də elə şeydən zövq alırıq da. Bəl bala böyütməkdən adam zövq alırdı. Balalar maşallah, hamısı yer-beyir yerdə. İndi nəydənsə insan zövq almalıdır da. Gedirsən, nə bilim, nədir qadınlar qızın qədrini bilin. Boyun dırnağa da getsinlər, saça da getsinlər. Yaşasınlar da, yazıqdılar onlar da. Həyata bir dəfə gəlirlər. Qadın özünə baxmalıdır. Kişilər kimdən ötürü yaşayırlar? Ailədən ötürü, qadınlarından ötürü, balalarından ötürü. Vəssalam da, üsü. Ona görə onlar əziyyət çəkirlər, zəhmət çəkirlər balalarından ötürü, ailələrindən ötürü. Ailə də həyat bir dəfə gəlir də, neynəmədi yazıq. Bir qədər balalara baxırlar, yorğun olurlar. Bir qadın var ki, işə getmir, yazıq neynəməlidir. Çünki getdin salonda yazıq, dırnaqda bir yarım saat, bir saat oturanda da onun üçün o gəzməkdir. Onlar da zəhmət keçdilər, bu qədər əziyyət çox əziyyət çəkirlər, hə. Mən nə qədər tanıdığım qadınlar var ya, o salonda işləyən qadınlar yazıqlar. Səhərdən axşama kimi Allah onların canlarını salamat eləsin. Zəhmət çəkirlər, ürəyəm ağrı, deyirəm, ayaq üstə bütün günü. Mən deyirəm, mənim işim çətindir, ayaq üstə bütün günü çəkirəm. Onlar da bir cür yaradırlar da, gözəli, onlar da elə yaradırlar. Allah canlarına dəyməsin, Allah bütün qadınlarımızı, bütün qazananlarımızı, fərqi yoxdur, kişilərimizi, Allah onların hamısını canını salamat eləsin. Həmişə Allah ruzuları başlarından tökülsün. Və belənçi, şükür, min şükür, nə tapırıq, min şükür. Allah nə verir, min şükür, az da olub yemişik. Çox da olub yemişik, aza da min şükür, çox da min şükür. Şükür olsun Allaha, nə qədər şükür eləsən, Allah bir o qədər sənə verəcək. Həmişə Allaha şükür edəyim, nə tapdı, nə yibə çörək, bitkə çörək də tapmışam, demişəm Allah, çox şükür. Ondan sonra o çörəyin yanına yağ gəlir, ondan sonra peynir gəlir. Belə-belə insan belədir də, düzdür, o dövr çətin dövr idi, nə çörək var idi, çörək o çörətlərdə gedib alırdı, durduq, gedirdik, yağ o çörətinə diyanırdıq, biz çox əziyyətlər çəkmişik, indi gözəl həyatda, gözəl dövrandı, amma gərək zəhmət çəkəsən, əziyyət çəkəsən. Allah da o iş axtaranların deyilmi, əlləri çörək çatmayanlarıma deyilmi, Allah onların da ruzları başlarından tökülsün. Allah böyükdür, hamıya verir, verəcək də inşallah. Bir dənə doy eləyək, bir dənə şükür eləyək. Allah böyükdür, Allah hərənin bir cür ruzunu verir, ay qızım. Hərəyə bir cür ruzu verir, nə verir, min şükür eləyək. Qonşuya 5 verəndə bizə qoy 3 versin. Qonşunun səndə gözü olmasın, həmişə dua elə, ətrafa dua elə, Allah dinən hamıya versin, mən də onun içində. Allah hamının balasını saxlasın, mənim balalarım da onun içində.
Belə olmaq lazımdır kızım. Birinci duanı hamı eləmək lazımdır, sonra özünə. Onda dualar qəbul edir. Doğrudan belədir. Eqoistlər heç vaxt Allah verməz, dünya da Allah verməz. İnsanlar özünü tanımır axı, hamı özünü yaxşı bilir. Hamı özünü yaxşı. Hamı deyir ki, mən yaxşı. Kimi dindirirsən, oturursan, söhbət deyir, mən yaxşıyım. Diyalım. Amma görəsən, bu pislər hanı. Axtarsan, ətrafı hanı o pis. Hamı yaxşıdır. Ümumiyyətlə hamı yaxşıdır. Hamının gözəl xüsusiyyətləri də var. İçi mən qarışıq, mənfi xüsusiyyətlərimiz də var. Sadəcə lazımdır mənfiyə göz yoxmaq, həmin insanların gözəl xüsusiyyətlərini görmək. Onda həyat maraqlı olur. Biraz da elə şeylər olur ki, adam nə qədər göz yumur, yumursan o mənfiləri, yumursan, görürsən ki, yox, alınmır, yumursan, görürsən, alınmır. Bu adam daha da incidir səni. Onda üçün məcbursan ki, o içindəki o pisindən biraz göstərəsən həmin adama ki, də insanam da məni incidir. Belə şeylər bu həyatda çoxdur qızım, fərqi yoxdur. Dost olsun, qohum olsun, qonşu olsun, tanış olsun, balanın özü belə olsun, fərqi yoxdur. Ona görə çalışaq ki, yaxşıları düşünək, pis şeylər düşünmürək. Qızım, bax, soğanı belə doğradım. Laylay, hə? Laylay doğradım. Bunu atırıq. Yüngül, soğanı yüngül qovuracaq. Çox asandı kızım, elə asandı. Nədir? Bir ətdir, soğandı, bibərdir. Duzdur, qutardı. Bu xaşlama budur. Vaxtında əti götürmək. Bütün qadınlarımız Allaha şükür, hamısının əlindən hər iş gəlir. Hər bir qadın bir möcüzədir. Hər bir ev xanımı, hər bir ona görə bütün balalar hamı öz anasının yeməklərini sevirlər. Bütün balalar. Hara gəlsən deyir, mənim anam daha cavan vaxtdır, mənim anam daha dadlı bişirir. Belə çıxır ki, nə oldu elə bu dadlı bişirən hansıdır? Əgər hamı dadlı bişirir, deməli, anaların, hər bir övladın öz anasının əlinin dadı dadlı olur. Doğrudan elədir. Mən elə bilirdim, mənim anamdan dadlı bişirən yoxdur. Bütün qadınlarımız hamısı dadlı bişirirlər. Bizim qadınlar zəhmət keçdilər. Hər bir dünyanın hər yerinə gedirsən, bizim qadınlar kimi hər barədə evə, ailəyə qulluq eləyən qadın qızım yoxdur xanımlar. Yoldaşa qulluq eləyəndilər, uşağa qulluq eləyəndilər, özlərini fədə eləyəndilər bizim qadınlar, bizim analar. Qurban olaram hamısına, vallaha. Anaların qədrini bilin, yazıq analar. Zəhmət çəkir, bala böyüdürlər. Allah hamını baladan yaratsın. Amin. Mən sizin üçünüzdən də razıyam. Allah sizləri çox görməsin, ana qurban. Allah hamıya sizi kimi övlad arzulayıram. Sayəndə. Sizi kimi övladlar arzulayıram hamıya. Soğan orada yüngülcə, biraz yalandan qovuracaqam, biberi də götürəcəyəm, biberi bütöv, o belənçik, bütöv, bütöv. Atacaqam onun içinə, hələ indi atmıram, dəfnə yarpaq atırlar, nə isti od atırlar, çox adam atır, amma mən atmıram da, elə daha dadlı olur, daha yeməli olur, qaralmır, ət qaralmır, ət belə... Ətin dadını istəyirsən də. Ətin adam dadını istəyir. Hə, qızım, bax, gəl bura. Bax, soğana bax, soğanı attın bir 5 dəqiqə, yalandan belə, yalandan belə. Ay, çox qəşən qoxusu var. Canım. Ondan sonra nə edirik? Götürürük əti, bu əti. Əti hamısını belə yedirik da. Kişilərin ən çox sevdiyi yeməkdir. Birinci xaşlama eləyirsən ki, birdən uğru yeməklərdən kişilər xoşlanmadır. Birinci yemək heç olmasa xaşlama olmaq vacibdir. Duzunu, bax duzuna tökürük. Duz ətinə tökməmişdim, qəti, ətin suyuna tökməmişdim. Ət elə belə duzsuz qaynayıb. Duzu tökürəm, qızım. Duz tökməkdən qorxmazsan? Yox, duz deyil. Bilirsən də, təxmini bilirsən. Soğan, ət, üstündən də. Suyun tökürük. İndi pişəndə su qalxacaq da üstünə. Bibəri qoyuruq qızım. Bibəri bax belə, sadəcə belə. Qoyduq belə. Ağzını bağlayırıq. Bu da oldu bizim şah əsərimiz. Bu belə. Birinci biraz veririk, qoy biraz düşsün, qaynara düşsün. Qaynara düşən kimi biraz xodunu alırıq, özü başlayır pişməyə. Özümə vuruldum. Məncə də. Özümə vuruldum. Biz sənə aşıq, sən də özü aşıq. Ondan gözəl bir şey. Pişirin. Gözəldir, çox gözəl dadı var. Hazırlayın, qoy ailəniz yesin.